Bismillah, elhamdülillah. Ve salatu ve selamu ala Resulillah. Ve ala alihi ve sahbihi ve men vala. Rabbi şrah li sadri ve yessir li emri. Ve ahlul ukdete min lisani yefkahu kavli. Amma ba'd. Neyim son? Ha, kara sorusu ki kolları katlayıp namaz kılmak var mı? Ya, yani bu arada hadis gelip Peygamber sallallahu aleyhi ve sellem qadağan edeyim. Qolları yani qahtalayıb namaz qılmağa. Və bəzi alimlər deyirlər ki, yani bu əgər insan elə gəzərsə ona aid deyil. Yəni o qahtaqlı vəziyyətdə daima gəzirsə problem deyil. Amma yani bəzi alimlər deyirlər ki, yox problemdir. İmam Məlik rahimehullah deyir ki, yani bu yani problemdir. Ona görə daha doğru da İmam Məlikin görüşüdür. Yox, şalvara aid deyil. Sadəcə olaraq qola aiddir. Yani sadəcə olaraq qollara aiddir. Yəni necə ki Şeyx Məşhur Hafizəhullah yəni Axtar Musalin kitabında da gətirir ki, yəni qolları qatdaqlı vəziyyətdə namaz qılmaq düzgün deyil. Yəni qolları nəyəsən namaz vaxtı açasan. Allah bir daha da olsun. Nəyi çəkmək? Ha, o çəkmək də onun kimidir. Çəkmək də onun kimidir. Batil eləmir yəni namazda olan məkruhlardan. Yəni Allah bir daha da olsun. Namazın savabına sağlık. Xata, səhv və günah. Yəni xata ilə günah eyni şeydir. Yəni bir yerdə gəlib ki, xata, bir yerdə gəlib günah. Alimlər günahları biz sizə dərəcələrə bölüblər. Səhv nədir? Səhv günah olmaya da bilər. Səhv günah olmaya da. İnsan misal üçün səhv eləyə bir şey. Misal üçün məscidə sol ayaqla girər. Bu nədir? Sünnəyə əməl eləməkdir. Sünnəyi tərk elə. Səhv elədi yoxsa yox. Elədi amma günah olmadı. Amma elə səhv var ki günahdır. Misal üçün insanın qadına baxması. Səhvdir yoxsa yox. Düzdür. Səhvdir amma günahdır. Yaxşı günahlar demişdik ki Allah qatında neçə növdür? Neçə növ hansılar dəli? Böyük, kiçik. Asan. Böyük günahlar, kiçik günahlar. İn tectenibu kebâ'ira mâ tunhevne anhu nukeffir ankum seyyiâtikum nudhilkum mudxalan kerim. Deyir ki, əgər siz qadağan olunmuş böyük günahlardan çəkinsəz, sizin kiçik günahlarınızdan keçərik. Allah təala buyurur ki, kiçik günahlarınızdan keçərik və sizi gözəl məkana daxil edərik. Və sizi gözəl məkana, yəni hara? Cənnətə daxil. Onudxilkum mudxalan kerim. Kerim olan yerə daxil edərik sizi. Orada haradır? Cənnətdir. Amma kiçik günahlar böyük günahların fərqi oydu ki, demiş ki, böyük günahlar o şeyə lənət gəlibsə. Yəni Allah və Rasulu lənət edir. Və həmçinin həd gəlib. Həd gəlib. Yəni filan şeylərin daşqalaq var, filan şeylərin müəyyən həddlər deyirlər. Onlar elə deyilmi? Şallaqdır və s. Və sonra Allahın əzabı gələrsə. Yəni filan günah eləyənə Allah Azze ve Celle deyir ki, cəhənnəm əzabı var. Filan eləyənə filan qəbirdə əzab var. Və s. Misal üçün nəmimə hansı günahlardandır? Qəbr əzabı gəlir. Yəni, insanlar arasında söz gəzdirmək. Böyükdür, kiçikdir. Böyük. Nəyə görə? Qəbr əzabı gəlir buna. Qəbr əzabı gəlir. Və həmçinin ayaq yoluna gedəndə, yəni üstünə yəni nəcasətin sıçraması. Kiçik günahdır, böyük günahdır. Böyük günah. Nəyə görə? Qəbr əzabı gəlir buna görə. O şeyə ki, əzab gəlib, yəni Allah Azze ve Celle kiçik günaha görə əzab vermir. İnsan əgər böyük günahlardan çəkinirsə, Allah Azze ve Celle kiçik günahları yenir, bağışlayır, əff edir. Ha, Allah bir daha olsun. Buyurun. Eləyə bilərsən elə dua. Ümumi, yəni deyə bilərsən ki, Allahım əzab vermə mənə. Çünki əzab verən kimdir? Allah Azze ve Celle. Yəni cəhənnəm əzabı, yəni Allahın əzabıdır. Ona görə hədisdə gəlib ki, həqiqətən cəhənnəm mənim əzabımdır. Allah Azze ve Celle, həqiqətən cəhənnəm mənim əzabımdır. Amma daha yaxşı olar ki, deyərsən ki, biraz duada da daha gözəl ədəbli olasan. Hə, yəni onu deyirsən. Yəni ki, dünyada insan başına fəlakət gələrsə, yəni yox, yəni nə edə bilərsən? Allahdan salamatçılıq istəyə bilərsən. Hə, deyə bilərsən ki, Allah məni salamat elə. Bilirsiniz, qardaşlar, yəni ümumən Allah Azze ve Celle heç vaxt qulunu
zəlil etməyə üçün nəsə eləmir. Heç vaxt Allah Azze ve Celle heç kimi zəlil etməz. Ancaq qul o qədər bir şey eləyir ki, görürsən, axırda Allah Azze ve Celle onu, misal üçün, insanlara da ifşa eləyir. Görürsən, Allah Azze ve Celle yəni onu yəni bəla verir ki, bəlkə qayda, bəlkə dönə. Misal üçün, Omar radiyallahu anhın vaxtında bir nəfər olur, oğurluq eləyir. Tuturlar onu, əlini kəsmək istəyirlər İslam şəriyyətinə görə. Müəyyən qədər məbləğdən sonra oğur, yəni, oğurluq malı yüksək olarsa, ona nə olur? Əli kəsilir də, yəni biləkdən. Yəni bunu əlini kəsən deyir ki, ey Omar deyir, yəni Allah rəhimlidir, yəni əlimi kəsmə yəni. Bir də oğurluq eləmərəm. Deyir, sən deyir, o qədər artıq eləmirsən ki, Allah Taala insanlara yayıb sən. Yəni bu birinci deyil sən də, çox eləmirsən artıq. Ona görə həmişə Allah Taala, yəni Sittir adı var Allahın, Sittir sifəti var. İnsan günah eləyəndə Allah Taala örtür. İnsan günah eləyəndə Allah Taala örtür. Nə qədər günahlarımız var. Allah Azze ve Celle bizə örtür olar. Allah örtür. Ona görə biz səhər axşam dualarına nə dua edirik? Nə deyirik? Kim deyə? Əhsən şey. Yəni Allahım məstur avratinə. Allahım bizim yəni eyblərimizi ört. Əgər həqiqətən eyblərimizi insanlar bilsə görsən ki, bəlkə qardaşların arasında yəni məhəbbət soyuyar, bağlılıq soyuyar. Yəni eyblərimiz üzə çıxsa, onu gizlədən kimdir? Allah Taaladır, Rəhmandır. Ona görə insan yəni nə etməlidir? Yəni Allah Azze ve Celle tövbə eləməlidir. Qayıtmalıdır və günahlarda israrlı olmamalıdır. Ona görə kiçik günahda belə insan israrlı olanda böyük günah yerində olur. Nəinki böyük günahlarda israrlı eləmək. İnsan bir dəfə eləyir, Allah Taala örtür. İki dəfə eləyir, örtür. Üç dəfə eləyir, örtür. Axırda o qədər eləyir ki, insanlar bilir ki, filan kəs filan günah əməl sahibidir. Filan əməl və adı ilə çağırır. Dilər filan kəs yəni belədir, zinakardır. Filan kəs oğurluq eləyən və s. və s. Allah qorusun elə şeylərdən. Duanın ədəbləri dəstəmazlı olmaq. Yəni duanın ədəbləri nə deməkdir? Yəni necə eləsəm dua qəbul olar. Dua özü ibadətdir. O ibadətin ədəbləri var. Yəni görürsən çox insanlar deyir ki, dua edirəm qəbul olmur. Dua edirəm qəbul olmur. Çox gözəl sualdır. Allah razı olsun. Yəni birincisi duadan qabaqki ədəblər var. Və sonra duanın içində olan ədəblər var. Və sonra duadan sonra olması ədəblər var. Birinci duandan qabaqki ədəblər insanın haramlardan uzaq durmasıdır. İnsanın günahlardan, asiliklərdən uzaq durmasıdır. Ən böyük ədəblərdən biri duanın. İnsan günahlar eləyəndə onunla duası arasında pərdə qoyur. Deyir ki, o kişi səfərə çıxmışdı, hər dəfə o hədisi təkrarlayırıq. Əllərini qaldırmışdı Allaha, üstü başı tozuydu. Və yazıq vəziyyətdə idi. Ehtiyacı yaranır, Allaha yalvarır. İnsan da Rəbbinə iman gətirib, Allaha yalvarır ki, bilir ki, Rəbbindən başqa heç kim onun köməyinə gələ bilməz. Amma deyir ki, mat'amuhu haram, məşrabuhu haram, məlbəsuhu haram, ğuziyə bil haram, yeməyi, içməyi, paltarı və haramla bəslənir. Hamısı haramdır. İfə ənnə yüstəcabu lizəri. Bir ona necə cavab verirsin? Və günahlar varsa duanın qəbul olmağından, yəni gözləmə. Hələ Allah Əzzə və Cəllə nə qədərimiz var ki, günahlar elə ilə bəzi duaları nə edir? Qəbul edir. Kiməsə görə görürsən. Bəzən özümüzə görə olmasa da ya valideynlərə görə olur. Ya özümüzə görə olmasa da görürsən ki, övladlara görə olur. Allah Taala övladlarına, övladlara yazığı gəlir Allah Taalanın. Ona görə alimlər dua eləyəndə, yəni bəla vaxtı deyərlər ki, yəni bu sələflərdən varid olub. Deyərlər ki, Allahım bizdə olan körpə uşaqların xətrinə və aciz qocaların xətrinə bizə rəhm elə. Necə ki, hədisdə varid ki, Allah Azze və Cəllə sizdə olan zəiflərə görə yardım eləyir. Sizin içinizdə olan zəiflərə görə Allah Taalanın yardımı gələr. İnsanlar elə bilər ki, duam qəbul olur. Bəlkə övlada görə olur. Yəni sənə görə. Ona görə günahlar ən böyük, yəni nə maniyədir duanın qəbul olmaqla. İkinci, dua etməmişdən qabaq nə etmək lazımdır? Dəstəmazlı olmaq lazımdır. Həmçinin qibləyə yönəlmək lazımdır. Həmçinin yaxşı olar misvaklanmaq ədəblərində gəlmir, yəni duanın. Yaxşı olar üçüncü yəni Allah Azze ve Celle tərif eləyəsən, əlləri qaldırasan. Yəni duada əlləri qaldırasan. Və həmçinin duanın içində olan ədəblər hansılardır? Allahı tərifləmək, Peyğəmbər sallallahu əleyhi və səlləmə salavat demək, insan öz günahını etiraf eləmək. Yəni biz, bax bu çox önəmli məsələdir, çox. Elə insan var ki,
elə insan var ki, ancaq peşman olmağı ilə Allah da günahlarını silir. Amma elə insan var, əlini qaldır, Allaha dua edir, Allah günahlarını silmir. Baxa, o peşman olan ki, əllərini qaldırmadı. Heç dua etmədi Allaha. Amma elə peşman olub ki, Allah onun günahını silir. Amma elə adam var ki, əlini qaldırıb bağışlanma diləyir, amma o qədər peşman deyil. Bəlkə də onun günahından o qədər silinmir. Xarici deyir, əşin, onsuz da eləyim də, yəni tövbə. Gələk, canı dildən eləyəsən tövbə. Elə eləyəsən ki, yəni deyəsən ki, mən bir də bu günaha qan etməyə əzm eləmirəm. Çünki günah zəlillikdir. Günahlar, haramlar, Allahın itaətindən çıxmaq insanı zəlilliyə aparır. Ancaq zəlillik tapa bilər insan oyuna. Ancaq. Elə bir insan yoxdur ki, Allahın itaətindən qaçsın, günahlara düşsün və qəlbi rahat olsun. Mən əradı an zikri fə innə ləhu məişətən dankə. Kim mənim zikrimdən uzaq durarsa ona sıxıcı həyat verirəm. Nə qədər insan Rəbbinə itaətlə keçirir ömrünü, o qədər qəlbi genişlənir və hidayətini artırır. Hətta mükafat olaraq dünyasını ahirətində gözəlləşdirir. Allah Azze və Cəllə. Amma nə qədər insan günahlarla davam edir, Allaha asi olur. Bütün işlər Allahın əlindədir. Gör, yer üzərində gəzir insan, amma Allaha asi olur insan. Allahın haramları ilə bəslənir. Görün, nə qədər böyük zülmətdir. Belə insana necə cavab verirsin dualaya. Və sonra insan öz günahını etiraf eləmək. Deməli ki, ey Rəbbim, həqiqətən mən günahkaram. Bax, sənə günahkar olduğun gəldi, gəlmədi, bu etirafı eləməlisən. Və bil ki, əgər sən günah, bütün bəni Adəm nədir? Günah eləyən. Əgər sən öz günahını görmürsənsə, deməli, o hidayət səndə yoxdur. Bax, təkrar eləmişsiniz. Əgər insan özünü günahkar görmürsə, deməli, insanda hidayət yoxdur. İnsanın öz günahını görmək üçün nəyə ehtiyac var? Hidayətə ehtiyac var. Necə ki, sələflər deyərdilər ki, لَا يَعْلَمُ الرِّيَا اِلَّا الْمُخْلِسُونَ Riyanı ancaq ixlaslı kəslər başa düşər. Yəni, insan göstərir üçün ibadət edir. Yəni, deyirəm, Allah qorur. Riya nədir? Riya insanlar üçün ibadət eləmək, göstərir üçün ibadət eləmək. Nəsə eləmək? Bunun demək olar ki, həddi yoxdur. O qədər gizlidir ki, Peyğəmbər s.ə.v. deyir ki, اَخْفَفُ مَا أَخَافُ عَلَيْكُمْ اَشْرِكُ الْأَصْغَرِ İlə ki, sizin üçün ən qorxduğum şey kişik şirkdir. İlə ki, yaxud da riyadır. İlə nədir o riya, ya Rasulullah? Deyir ki, qaranlıq gecədə, qara daşın üstündə olan qarışqanın ayaq izindən daha nədir? Gizlidir. Yəni, elə yerdə gəlir ki, Sufyan Rahimahullah deyir ki, 20 ildir mücadilə apardım. Və deyir, hər dəfə bir tərəfdən gəlir o riya. Hər dəfə bir tərəfdən gəlib vəsvəsə verir. Bir tərəfdən riyadan qaçırsan, o bir tərəfdən düşürsən. Ona görə daima insan niyyətini təzələməlidir. Daima çalışmalıdır ki, ixlaslı olsun, Rəbbi üçün eləsin. Yəni, günahları etiraf eləmək də belə bir şeydir. İnsan nə qədər ki, bilmir, amma bil ki, sənin günahların çoxdur, hətta sən bilməsən belə. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm dualarından idi ki, deyirdi ki, Allahım, mənim bütün günahlarımı bağışla, bütün günahlarımı bağışla. Gizlidə etdiyim, aşkarda etdiyim, zarafatla etdiyim, ciddi etdiyim. Bağışla, Allahım, yəni sonrası yadından çıxdı həmin ədəb-i müfradda. Böyüyünü, kiçiyini bilərəkdən və bilməyərəkdən, Allah razı olsun. Bilərəkdən və bilməyərəkdən etdiyimi mənə bağışla. Yəni, hamısından sənə bağışlanma deyirəm. Görürsən, bilərəkdən və bilməyərəkdən. Allah Rəsulullah əgər belə dua edirsə, görür biz nə qədər ehtiyacımız, bizim günahlarımız çoxdur. Qul bəni Ədəmə xatta, Adəm övladın hamısı günahkardır. Xayrul xattain təvvabın. Ən xeyirli günah edənlər kimlərdir? Tövbə edənlər. Qaydanlar. Qiyamət gününə qədər tövbə qapısı açıqdır. Heç vaxt Allahın rəhmətindən ümidi kəsmək olmaz. Ki, mənim günahlarım çoxdur, Allah yəqin ki, mənə bağışlamaz. Yox, bu düzgün şey deyil. Aleykum salam. Ona görə insan gərək günahların bağışlanmasını diləsin Allahdan. Və sonra duanın ədəblərindən günahların bağışlanmasını istəmək və sonra istədiyin şeyi istəmək Allahdan. Və istəyəndə də çalışmaq lazımdır cəmiyyə dualar eləmək. Misal üçün, Allahım, səndən dünyada və axirətdə xeyirlər istəyirəm. Dünyada və axirətdə şərlərdən sənə sığınıram. Bildiyim və bilmədiyim xeyirləri səndən istəyirəm. Bildiyim və bilmədiyim şərlərdən sənə sığınıram. Peyğəmbər sallallahu əleyhi və səlləm istədiklərini mən səndən istəyirəm. Onun sığındıqlarını mən sənə sığınıram. Allahım, mənə təqdir etdiyin qədərin aqibətini asan elə. Bax, nə gözəl dua.
Və həmçinin möminlərin dilini Allah Taala deyir ki, o kəsə Rabbena atina fi dunya hasene. Yəni o kəsə deyirlər ki, Rəbbim bizə dünyada da xeyirlər ver, axirətdə də xeyirlər ver və bizi cəhənnəm əzabından qoru. Yəni bu da Peyğəmbər sallallahu əleyhi və səlləmin yəni çox elədiyi dualardan biri idi. Ona görə yəni belə dualar və duanın axırında da salavat deyə bilərsən. Bəzi alimlər deyir ki, duanın axırında da salavat deyə bilərsən. Həmçinin həmdlə qutara bilərsən. Və axiru da'vana elhamdülillahi rabbil alamin. Necə ki gəlib ki ayədə, yəni və axiru da'vana, yəni dualarımızın axırında da elhamdülillahi rabbil alamin, aləmin Rəbbinə həmd edirik. Amma bu ayəni hər yerdə gətirmək olmaz. Yəni elə insanlar var ki, namazdan sonra bu ayəni gətirir. Zikirləri qutarır. Özü hündürdən zikirlər eləyir. Hansı ki bu hündürdən zikirlər eləmək nədir? Bidətdir. Yəni necə bax qardaşlar, diqqətli olmaq lazım məsələyə. Hündürdən olunan zikirlər bidətdir yoxsa yox? Desən bidətdir, düz olmayacaq. Cavab. Desən bidət deyil, yəni düz olmayacaq cavab. Təfsilat eləməlisən məsələdə. Bidət də ola bilər, bidət olmaya da bilər. Deməli, bəzilərinin elədiyi kimi, məsələn, bir nəfər Subhanallah, Subhanallah, Subhanallah başdan və yaxud da Subhanallah deyir, hamı bir yerdə xorla Subhanallah deyirlər. Və hətta ondan sonra görürsən ki, onlar səsli eləmirlər, səssiz eləyirlər hamısı. Bu sünnəyə müxalifdir. Bu bidətdir. Buna deyirlər bidə idafiyyə. Yəni sonradan əlavə olunmuş bidətlərdəndir bu. Belə eləməyib sahabələr. Bu əməl var, amma belə eləməyiblər. Yaxşı, necədir? Hər kəs öz özündə Subhanallah, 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 Subhanallah və s. 33 dəfə eləyə bilər. Elhamdülillah, elhamdülillah, elhamdülillah. Allahu akbar, Allahu akbar, Allahu akbar. Belə eləyə bilər də yüngül səslə. Bunun dəlili nədir? Buxari Müslimdə olan hədisdir. İbn Abbasdan gələn rivayətdə hədisdə İbn Abbas rəziyallahu anhuma deyərdi ki, biz yəni uşaq idilər, çöldə məscidin həyətində oynayırdılar. Deyir, sahabələrin namazı bitirdiyini, yəni məscidin içərisindən gələn təsbih səslərindən eşidərdik. Yəni onlar namazı qutarardılar, bitirərdilər, sonra başlayardılar hər kəs öz üzündən eləməyə, Subhanallah, Subhanallah deməyə. Və ondan eşidərdilər. Amma xorla hamı bir yerdə Subhanallah eləmək yox. Amma xor, yəni hədisləri gələn xorla olan şeylər hamısı nədir? Bidətdir, əmin sözündən başlayır. Zikirlərdir, nə bilim, görürsən ki, salavatı xorla deyirlər, Allahümmə, salli və səllim, belə, yəni hamı xorla eləyir, belə şeylər gəlmir. Bir dənə əmin sözdür ki, o da vələddalin sözündən sonra əmin, bir də təhlil, onu da əminli səssiz deyir, Subhanallah. Nə ki, sünnəyə uyğundur, görürsən, bir də təhlil götürmür, əməl eləmir. Nə ki, sünnəyə uyğundur, bir də təhlil əməl eləmir. Nə ki, müxalifdir, bir də təhlil görürsən ki, onu əməl eləyir, Subhanallah. Allah bir daha olsun. Bəli. Dua qədəri dəyişirmi? Dua qədəri dəyişir, bəli. Amma o dəyişilmənin özü qədərdəndir. Və salam. Amma bizə nisbətdə dəyişir, bəli, dəyişir. Amma necə dəyişir? Hədisdə gəlib ki, dua qədəri dəyişir. Demək, həqiqətən dua qədəri dəyişir. Yəni, sən dağ gedirdin, dua eləməmişdin evdən çıxanda, ki, Allah məni şəhərdən qoru və s. Və səni tutaq kimi, misal, başıma bir hadisə gəldi. Amma sən evdən çıxan dua elədin. Bismillah, təvəkkəltu aləllah, və lə həvlə və lə quvvətə illə billəh. Allah təvəkkül edib çıxdın evdən. Və yaxud da gecə ikən hansı duanı edirsən? Üç dənə dua var. Əvzü bi kəlimət illəhi təmmə min şərri mə xələq. Əvzü bi kəlimət illəhi təmmə min şərri mə xələq. Əvzü bi kəlimət illəhi təmmə min şərri mə xələq. Bismillah illəzi lə yadur məəsmihi şeyun fil ardı və lə fissəmə və huvə səmil aləm. Əvzu billahi, yəni o birinci dediğim dua hansıydı? Yəni Allahın tam kəlamlarına sığınıram. Əvzu bi kəlimətü illəhi təmmə min şərri məxləq. Yəni Allahın tam kəlamlarına sığınıram. Yəni Allahın kəlamları ilə Allaha sığınıram. O deməkdir ki, yəni Allah Azə və Cəlləyə sığınırsan və Allah səni şərlərdən qoruyur. Bir dəfə sələf alimlərindən biri deyir ki, səfərdən qayıdırdım deyir. Və deyir, bu zikri eləmişdim deyir. Əuzu bi kəlimət illəhi təmmə min şərri mə xələq. Deyir, onların əmmaməsi olub da başında. Yəni, doluyublar belə başına. Deyir, o əmmamənin içində evə qədər mənə səfərdən əqrəb gəlir.
Ama sancmayayım onu. Bir ben bir yardıma düşürken hemen duanı elif çıkmıştım orada. Bir yardıma düşür ki bir defa o duanı elememiştim. Onda da bana agrep sarmıştı diyor. Bir defa o duanı elememiştim. Terken onda da bana agrep sarmıştı. Görsen insan görsen dua ediyor. Dua kaderi değişebilir. Ama değişse de o özü de ne olup eğer ele başlayıp nice baş verirse artık hardaydı kaderde. Ya bismillahillazi Bel. Bilmiyorum abi. Sallallahu aleyhi ve sellem. Allah razı olsun. Yani kardeş diyor ki yani sahabelerden biri olur. Bir yani kolu sınır. Dile bessem bu zikiri dünen öğrenmiştim ve öğrettim ve Allah Resulü'nden. Diyor ki bu seher elememiştim o zikiri. Ne bile rivayette çoktu. Yani bazılar zayıftı diyorsan, bazılar sahihti. Kulası oldu ki, yani esas oldu ki dua edip insan kaderi değişebilir. Ama değiştiyse, kada oldusa artık, yani artık o da kaderde yazılmıştı. Kada ile kaderin farkı neydi? Kada baş verir. Kader yazılmıştı, baş verenden sonra ne olur? Kada olur. Sedeqe kaderi değişir mi adlı bir şey yoktu ama sedeqe insanın xəstələrin şəfa olması üçün səbəb ola bilər. Və yaxud da duanın qəbul olması üçün səbəb ola bilər. İnsan sədəqə verənlərdəndirsə, o əməllə Allah'a yaxınlaşa bilər. Təvəssül edə bilər. Deyək ki, Allahım, bu əməlimə görə mənə falan duamı qəbul et deyə bilərsən. Bu məşhur oldu yəni. Cazəli. Allah. İki aylar başlayalım. Allah. Bəli. Onların səhih olmadığı cihazı qarşıdırlar. Kardeş deyir ki, yani, Peygamber sallallahu aleyhi ve sellem hədislər danışırlar sahabelerden vs. Onların doğru olub olmağını hardan araşdıra bilərik? Ancaq soruşub. Ancaq yani tələbələrdən soruşub bilə bilərsiniz. Bir kimi bilmədi əqidə. Allah da gördü. Çox. Yani nəyə görə deyirəm ki, ancaq soruşub? Çünki hədislərin zəif və səhih olması, yəni sırf hədis elmi ilə bağlı bir şeydir. Elm. Hədis elmi ilə bağlı. Yəni sən o bilmək üçün hədis elmini biləsən. Hədis elmində yəni səhiyyəsinin şərtlərini biləsən, səhiyyəsinin şərtlərinin təfsilatını biləsən, o təfsilatı biləndən sonra cərh tədil elmini biləsən, dirasətül əsənid elmini biləsən, isnadlar elmini biləsən. Yəni, sənin gələk ravilərin həyatlarını biləsən, ravilərin həyatlarını tanıyasan, bu şeylə biləsən və o hədislər haqqında alimlər nə deyib onlara qaydasan, mühədislər. Ki, bunlarda elə ravilər var ki, bəzən götürürsən, bəzən götürmürsən, nə vaxt götürmək lazımdır, nə vaxt götürməmək lazımdır. Bunlar hamısı ara qayıtmaq lazımdır, keçmiş alimlərə. Hətta mühədislərin özləri, müasir mühədislər, görürsən, yəni, özləri qədim mühədislərə qayıdırlar məsələdə. Çünki qədim ravilər olub, zəif ravilər olub, yalancı ravilər olub, qədim, olub da insanlar yalancı olub, amma rəvayətləri danışır. Görürsən ki, o insanlardan kimsə götürüb yazıb da, yəni. Və onların hədisləri gələndə, bugün necə biz Allah Rəsulünün hədislərini qoruyuruq? Qoruyan kimdir? Yəni, birinci Allahdır, Azəvə Cəllə, mühədislər bunu qoruyurlar Allahın izniyini. Nə də? O raviləri tənqid etməklə. Ki, hansı ravi doğru ravidir, onu götürmək lazımdır, hansı ravi doğru deyil, onu götürmürsən. Aydın ama. Və bu barədə qaydalar var. Subhanallah. Yəni, bu ən böyük günahlardan biridir. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Allah Resulü sallallahu aleyhi ve sellem deyir, mən kəzəbə əliyyə mütəammidən fəliyətəbəvvə məqaədəhu minəndən. Kim mənim adımdan yalan danışarsa cəhənnəmdə yerini hazırlasın. Allah Rəsulü başqa hədisdə deyir ki, El kəzbu aliyyə deyir ki, La kəzbə alə əhədikum. Deyir ki, mənə olan yalan sizin birinizə olan yalan kimi deyil. Yəni, oyla o bir deyil yəni. Ona görə Allah Rəsulünün adından yalan danışmaq böyük günahlardan. Böyük günahlardan Allah qorusun. Yəni, deyir ki, cəhənnəmdə yerini hazırlasın. Və bəzilər deyirlər ki, bax, o Mevlana deyən, o bəzi sufilər, yəni onlar necə danışırlar, yəni o hədisləri? Deyirlər ki, bu hədisdə bilirlər onlar.
O bahsede gel ki men kezebe aleyye mutaammiden. Aleyye gel burada. Ale. Bizde var ey lehine aleyhine. O aleyhine sözü ev sözdesine. Ale harfu carına aleyhi. Yani o sözden. Kim yani aleyhi? Yani aleyhine de. Allah Resulü sallallahu aleyhi ve sellem kim mene, benim üzerime, benim aleyhime danışarsa. Yani benim adımdan danışarsa. Orada sırf benim aleyhime danışmak manasında değil. Yani benim adımdan, mene nispet edip danışarsa kimse, mücerred nispetle, ancak nispet elemekle. Eğer kim dese ki, Allah Resulü sallallahu aleyhi ve sellem böyle dedi, artık o kezebe aleyhi sayılır. Kezebe aleyhi sayılır. Ha? Yaxşı dese de, pis dese de. Ona göre sufiler deyir ki, biz aleyhi danışmış, biz lehu danışırız. Yani aleyhine yok, lehine danışırız. Biz deyir ki, yok, sen hadisi düzgün başa düşmemsin. Hadiste gelip ki, Allah Resulü sallallahu aleyhi ve sellem deyir ki, benim adımdan yani, o manadadır. Dedi ki, sahabelerden, yani adı yazmadan çıktı, sahabeli, yani görkemli sahabelerden biridir. Deyir ki, beni size en çok hadis danışmaya mani olan şey, Allah Resulü'nden eşittiğim bu hadistir. Men kezebe aliyye mutaammiden fel yetebevve meqadahu minna. Kim benim adımdan yalan danışarsa cehennemde olan yerini hazırlasın. Yani ben Allah Resulü'nün adından danışmak korkuram. Ama o da yaxşı danışmak istiyordu değil mi? Eğer bu yaxşı şey olsaydı buna kim əməl edirdi? Sahabeler əməl edirdi. Tabinler əməl edirdi. Ama bugün görsen ki sufi təriqəti rafiziler xüsusən en yalancılarıdır. Yani ümmetin en yalancıları rafizilerdir. Öz dinlerine muvafiq olsun diye ne geldi danışacaklar. İnsanları hakkı yönetmek için yalana ihtiyaç yoktur şəriyyətdə. O kadar şəri, güzel, tutarlı dəlillər var ki yalana ihtiyaç yoktur. Sən yalanla insanları dəvət edirsən. Hətta onda bərəkət də olmayacaq. Bərəkət hardadır? Quran ve sünnet. Əl-yəvmə əkmətü ləkum dinəkum. Bugün sizin dininizi kamil etdim. Əkmətü aleykum ni'məti. Sən olan nimetimi tamamladın. Raditu ləkum l-islamə dinən. İslam'ı din olarak size seçtim. İslam dininde yalanla davet etmek yoktur. Ve hemçinin kayda var. Hakka çatmak için batil yol seçmeye olmaz. Hakka çatmak için batil yoldan istifade etmeye olmaz. El gayetu la tubarril vasile. Məqsəd vasitəni halallaşdırmır. Sen gel birine yani doğru yola qaytarmaq istəyirsən, sen gidip pis yalan danışıb, uğurluq eləyib, faize pul yiyib və ya vesaire vesaire və ya da kimisə döyüb və ya da kimisə cəzasını verib, kimisə haqqına girib insanları hidayət edə bilməzsən. Tutaq ki bir nəfər dəvət edirsən, o gəlib deyir ki falan kəsə mənə xətrimə deyib. İndi sən desən ki mən bunu dəvət edirəm, qoy buna xoş olsun, gedim onları döyünmə. Bəlkə bundadır günah, başa düşdün necə? Zülmdür. Bəlkə bundadır günah, o birisilərdə deyil. Bir dəfə Allah Resulü sallallahu aleyhi ve sellem yanına Yahudi ile Müslüman gelir, Omar radiyallahu anh'dan soruşurlar, Abu Bakır'dan soruşurlar, Omar'dan soruşurlar, Allah Resulü'nden soruşurlar. İkisi de Müslümanı yok, zahiri Müslüman olan yok. Kime? Yahudi'ye şey verirler. Diler bu Yahudi doğru değil. O da münafık olur. Zahiri Müslüman olsa da münafık olur. Ahırda gel Omar radiyallahu anh'dan deyir ki, Peygamber'e demiştin, sallallahu aleyhi ve sellem, demiştim, Abu Bakır'a demiştin, diye olan razı değilsen, deyen, sen razı salaram. Ha. Yani ona göre yani deyirlər ki onu şeyleyir. Yani razı düşmədiyi için öldürür onu. Ha. Ona göre yani insan ne deməli? İnsan gerek yani haqla. Yani ne doğru da oyla dəvət eləsin. Yalanla yani yani zülümlə dəvət olmur. Ya da haramlardan dəvət olmur. Allah bilir hazır. Kimsə nəsə deyir. Aa, bəzi yerlər istisnadır. Allah razı olsun. Allah Resulü sallallahu aleyhi ve sellem bize neçə yerdə? İki yerdə yalan danışmağı icazə verir. Birincisi üç yerdə. Birincisi iki qardaşın arasını düzeltmək üçün. İkincisi insanın öz həyat yoldaşına yalan danışması. Üçüncüsü də hərbidə əsir düşmüsən, səndən xəbərlər istəyirlər, yalan deyə bilərsən. Onlar cənubda deyəsən şimalda deyə bilərsən. Həyat yoldaşına necə olur? Yalan danışmaq. O demək deyil, hər şey yoldaşma yalan danışır. Nə danışırsan, nə yoldaşma yalan danışma olar. Yox. Yəni misal üçün tutaq ki, deyirsən ki, bir şey almışsan 6 manata almışsan,
Diyebilirsen ki 60 manat almışam. Ha. Yani bize hediye alırsan 66 manat alırsan. Diyeceksin ki 60 manat almışam. Öyle şunu diyeceksin. Böyle yalan da olsa sen onu gözünde ucalırsan. Ve ailede ülfet yaranır. Ya da el ele ki inansın da yani. Çünkü ya, sonra diversin ki ya hem bir şey ya bir yalan danışır. Ya. Üstü açılsa onda vay sen Allah. Hənəfilər təvəssül məsələsində şeyhlərdən tənəfili. Yəni hənəfilər məhzəbdir hənəfi. Baxın hansı hənəfi. Elə hənəfilər var ki əşaridir. Elə hənəfilər var ki məhdrudidir. Elə hənəfilər var ki misal üçün misal lap sufidir belə deyək. Yəni bəzilərində yəni ümumən əksəriyyətində onların quburidirlər. Yəni onlar təvəssül məsələsində yəni deyirlər ki yəni qəbirlərdən təvəssül etmək olar. Ha, bəli, bəli. Caz amma biz bilirik ki olmaz. Allah Azze ve Celle ki innəkə lə tusmi'u mən fil qubur. Sən qəbirdə yatanlara eşidirə bilməzsən. Və həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem yəni özü də qadağan edib. Yəni nəyi qadağan edib? Yəni qəbirlərdən gedib nəsə istəməyi. Yəni deyir ki, Allah lənət eləsin. Yəni yahudilərə, xristianlara ki, onlar öz peyğəmbərlərin qəbrini yenədilər, ziyarətgaha çevirdilər. Ziyarətgah eləmə ama ziyarət eləyən əksəriyyəti gedib təvəssül edirdi orada. Və həmçinin Allah Azze ve Celle deyir ki, ələkə ibadi anni fə inni qarib. Allah Teala buyurur ki, qullarım mənim haqqımda səndən soruşsa, mən yaxınam. Çünki ucibu dəvətə dəizə dəən. İşte sözün belə demədi ki, demədi ki, ey Muhammed de. Yəni bütün ayələrdə, əksər ayələrdə soruşanda deyir ki, de ki, bu məsələ belədir. De ki, bu məsələ belədir. Amma burada soruşanda dua haqqında, soruşanda heç demir ki, de ki, məsələ belədir. Yəni Allah Rəsulun da o de deyib ortaya salmır. Və ərəb deyəndə ki, bir nəfər gəldi ki, ya Rasulullah, əqaribun rəbbunə unədihi, ən bəidun unədihi. Deyir ki, Rəbbimiz yaxındır, onu yəni münacat eləyək, yəni çağıraq yaxından, yoxsa deyir, uzaqdır, yəni uzaqdan çağıraq. Ərəblərdə münacat yaxından çağırmaq. Amma münədə uzaqdan çağırmaq. Ona görə fikir verin, Quran-ı Kərimdə dualarda yə keçmir. Quran-ı Kərimdə peyğəmbərlərin dualarında yə sözü keçmir. Ya Allah, ya Rabbuna keçmir. Hamısı Rabbi, Rabbuna belə gəlir. Çünki yə uzaqlığı bildirir. Sən ey filan kəs, filan kəs uzağı bildirir. Ona görə yəni Rəbbimiz bizə yaxındır. Rəbbimiz bizə yaxındır yəni elmi ilə. Bizi görür, bizi eşidir. Bizi bizdən yaxşı bilir, bizi bizdən yaxşı eşidir. Bizi bizdən yaxşı tanıyır Rəbbimiz. Ona görə sahabələr çıxıb, misal üçün Allah Azze ve Celle hündürdən zikir eləyən, hündürdən dua eləyən, Allah Rəsulü sallallahu aleyhi ve sellem deyir ki, siz deyir, sizə özünüzdən daha yaxın olanı çağırırsınız. Yəni, səsi ucaltmaya ehtiyac yoxdur. Bax, sadəcə dua eləyəndə, dodaqların tərpənəndə Allah Azze ve Celle bilir, Allah Azze ve Celle eşidir sən nə deyirsən. Ən aşağı səsi Allah Azze ve Celle eşidir. İnsanların, cihazların, aparatların çatmadığı səslərə Allah Azze ve Celle'nin qüdrəti çatır. Yəni, Allahın qüdrəti sonsuzdur. Ona görə deyirlər insan, Allahı tanıyanda heç Allaha asi olmur. İnsanın hər hərəkətini, hər sükunətini, hər addımını, hər fikirləşməsini, hamısını bilən kimdir? Allah Azze ve Celle. Və Allah Teala heç vaxt özü ilə kimsə qulu arasında heç kimi qoymuyor. Deyir ki, get o vasitəsi ilə mənə şeydir. Və bəziləri müqayisə gətirdi. Sən deyir, nazirin yanına gedəndə hara gəlsən? Bir baş özünə yoxsa deyir, misal üçün girirsən, deyir, mavinin yanına və yaxud da kimsə vasitəsi ilə gəlsən. Allahın mislində heç nə yoxdur. Leysə ki, misli heç şey. O insan məxluqa Allaha bənzədir. Allaha məxluqa bənzədir. Allah Azze ve Celle bütün dünya əhli eyni vaxtda dua etsə Allah Teala eşidir hamısı. Təsəvvür edin ki, hədisdə gəlib ki, لَوْ أَنَّ أَوَّلَكُمْ وَآخِرَكُمْ إِنْسَكُمْ وَجِنَّكُمْ قَامُوا عَلَى سَعِيدٍ وَاحِدٍ. Deyir ki, sizin ən birinciləriniz, insanların ən əvvəlkiləri və ən sonrakıları, cinlər və insanlar, hamısı, təsəvvür elə əvvəlki insanlar və sonra gələcəklər, qiyamətə qədər, nə qədər milyardlarla insanlar.
Ve cinler. Tek insanlar, hatta cinler bile. Ya eğer bir yere yığılıp Allah'tan bütün ihtiyaçları istesaydılar, bir Allah Azze ve Celle ben diye onu verseydim hamısına. Bütün ihtiyaçlar. Mənim mülkümden ancak deyir, iğneni denize batıranda ne kadar azalır, o kadar azalır. Gör ne kadar mülk. Mülk sahibi Halik yaradan Allah'tır. İstese 100 bin tane cennet yaradır. 100 milyon tane yer yaradır. Yaradan Allah'tır. Kudretin sayı hesabı yok. Tüken mi? Təsəvvür edin ki, dünyada Allah Azze ve Celle insanları necə bölüşdürüb. Hətta bir dəfə bir qardaşlarım birinə deyirəm, baxdıram Allah Azze ve Celle insanların beynini elə idarə edir ki, hamı birdən demir ki, biz Moskvaya gedək. Yoxsa tıxac olar, tıxacdan dayanmaq olmaz. Samoliyyatların tıxacından, nə bilim, maşınların. Hamı desə ki, mən misal üçün filan prospektə geçsən, basa-basdan dayanmaq olmaz. Allah Azze ve Celle görüncə idarə edir insan. Hər kəs öz yerini tutur. Təsəvvür elə, heç arada tıxac yaranmır, yəni o dərəcədə. Gör Allah Azze ve Celle necə bölüşdürüb, ruziləri Allah'ta o bölüşdürüb. وَمَا مِنْ دَبَّتٍ فِي الْأَرْضِ إِلَّا عَلَى اللّٰهِ رِزْقُهَا Elə bir canlı yoxdur ki, Allah'ın ruhusunu verməsin. Ən xırda həşəratlardan tutmuş, ən böyük balina gün ərzində tonlarla yiyir. Tonlarla, 15 ton çəkisi, 150 ton çəkisi var. 150 ton çəkisi o. Gün ərzində tonlarla yemək yiyir. Allah Azze ve Celle dənizdə onu ruziləndirir. Allah Azze ve Celle milyon tonlarla dənizdən bizə balıq verir. Orada yenə yaradır balıqlar. Görür Rəbbimiz nə qədər qüdrətli. İnsan heç düşünür. Əfəhəsibtum ənnəmə xaləqnakum əbəsən və ənnəkum iləynə lə turcaun. Siz elə bilirsiniz ki, boş-boşuna yaranmışsınız, sonra bizə qaytarılmayacaqsınız. İnsanların ibrət almağı üçün hamısı. Allah ibrət qoyub. İnsan düşün, insan təfəkkür elə. Bir gün öləcəksən, gələcəksən Allahın huzuruna. Allah hamımızı əff eləsin. Allah bağışlasın bizi. Vacib olan elmlər hansılardır? Gözəl sual. Yəni, vacib olan elm odur ki, birincisi tohid elmi. Yəni, insanın tohidi öyrənib Allaha şərik qoşulması. Və tohid nədir? Allaha xas olan şeylərdə təkləşdirmək. İnsan bilməlidir ki, müsəlman bilməlidir ki, aleykum salam, Allaha nə xasdır? Nə Allaha xasdır, müsəlman bilməlidir bunu. Ki, hətta Allaha xas olan şeyi başqasına verməsin. Və bəzilər deyir ki, misal üçün, bərəkət haqqı. Belə dua edir. Bərəkət haqqı demək, şirkdir. Və yaxud da nədir? Köfürdür. Nəyə görə? Çünki bir dəfə sahabələrdən biri and içəndə dedi ki, Allahdan başqasına and içmək. Deməli, and içmək kimin haqqıdır? Allahın haqqıdır. Və insan, sən öl, mən ölüm. Belə ibarələr istifadə eləməli deyil. Bu da şirk ibarələrdir. And içirsə, babamın canına and olsun, bərəkətə and olsun, çörəyə and olsun. Allahdan qeyri heç nəyə and içmək olmaz. Hətta Quran kitabına deyə bilməzsən ki, bu kitaba and olsun. Amma and içəndə Quranı necə and içməsən? Deməsən, Allahın kəlmələrinə əhsən. Allahın kəlməsi Allahın zatın, yəni zatı sifətlərindən, mənim üçün feyli sifət, məxluq deyil. Ona görə Allahdandır. Ona görə and içə bilərsən. Və Allahın sifətlərini and içmək olar. Allahın izzəti haqqı, Allahın böyüklüyü haqqı, Allah Azəvə Cəllənin yəni sifətlərini and içə bilərsən. Allah haqqı deyə bilərsən, bəli. Allah haqqı bizdə and formasıdır. Yəni and içirəm Allaha mənasındadır. Bəli, yəni ki, ərəblərdə vallahi deyirlər. Yəni əslində də onun o qusimu vallahi. Yəni, o mənadadır. O qusimu vallahi. Və yaxud da o qusimu billahi. Və yaxud da o qusimu tallahi. Bizə deyirləri, vallahi billahi. Bizə də deyirlər. O söz, vallahi billah. O söz ərəb, yəni ərəb sözü. Necə? Ha, tallahi əslində. Ha, tallahi. Aydın oldu. Tohid elmi və insana ibadətlə bağlı olan şeylər. Bax, qardaşlar, bu çox önəmli sualdır. İnsan bunlardan soruşulacaq. Yəni, Allah haqqında elmdən soruşulacaqsan. Qəbirdə səndən nə soruşurlar? Mən Rabbuk. Sənin Rəbbin kimdir? Rəbb burada həm də ilah mənasındadır. Qayda var idi. Necə demişdik? Rəbblə ilah. Sən bir yerdə gələrsə ayrılar, ayrı-ayrı gələrsə, yəni ayrı-ayrı mənalarda. Rəbb nə mənadadır? Yaradan, islah edən, idarə edən demək. İlah nədir? İbadət olunan bir şey. İbadət olunan haqq məbud. Allah ibadət olunan haqq məbud. Deyəndə ki,
Qəbirdə insandan soruşulacaq, mən Rabbuk. Görürsən, bu deməli ayrı-ayrı nə gəldi? Bir yerdə gəldi. Deməli, həm Rəbb mənasında, həm ilah mənasında. Soruşulacaq, Rəbbin kim idi? Yəni, səni yaradan, idarə edən və sən kimə ibadət eləmirsən? Çünki həm də ilah mənasında, elə deyilmi? Həm sən kimə ibadət eləmirsən? Deməli, insan ibadətini bilməlidir. Tövhidini bilməlidir, ibadətini bilməlidir. Namaz, namazla bağlı olan məsələləri insan bilməlidir. Dəstəmaz, dəstəmazla bağlı olan. Ayağa məhz çəkilir, coruba məhz çəkilir, coruba məhzlə olan məsələləri bilməlidir insan. Ki, xataya eləməsin, xataya düşməsin, namazı batil olmasın. Elə insanlar, İbn Məsud deyir ki, bu həqiqətən çox qorxulu yəni bir əsərdir ki, yəni insanın öz barəsində ki, deyir, 70 il kişi namaz qılacaq, amma ondan qəbul olunmayacaq. Nəyə görə? Çünki heç nə düzgün eləməyib. Ona görə namazdakı üzürlər üzür sayılmır. Namazdakı bəzi üzürlər var. Dəstəmazsız namaz qılmaqdır. İnsan bilmədən dəstəmazı düzgün eləmir, namaz qılır. Misal üçün, insan illərlə namaz qılır, amma dirsəklərini yumur. Qollarını müəyyən yerə qədər yumur, elə bir ki, dəstəmaz alır. Bu namaz qəbul deyil onun. Qəbul deyil namaz onun. Çünki Allah Azəmə Cəl Quran kəmdir ki, hara qədər yox, dirsəklərlə bir yerdə yox. Ona görə insan ibadətinə fikir verməlidir. Orucdur, orucla bağlı olan məsələlə nə orucu pozur, nə pozmur. Və həmçinin insan əgər həccə getmək isə həclə bağlı olan məsələlər, ümrəyə getmək istəsə ümrəylə bağlı olan məsələlər vacib olur öyrənmək. Zəkat verənsən, pulun var, Allah qardaşlarımızın malına bərəkət versin, hamısını. Yəni, əgər sən zəkat vermək istəsə, zəkatla bağlı olan əhkamlar necə olur, mal nə qədər pula çatandan sonra insan zəkat verməlidir və nə qədərini verməlidir və yəni, nə qədər vaxtdan bir verməlidir, belə. Yəni, bir dəfə qohumlarımın biri deyir ki, bir mən zəkat vermək istəyim, deyir, istəyirəm, neyiniyim də, nə qədər verim. Mən deyim, bax, sizdə 85 qram qızıl miqdarında pul var, deyir, yoxdur, deyir. Yəni, və yaxud deyirəm, bir il onun üstündə deyməm sizlə qalıb, deyir, yoxdur, deyir. Deyirəm, ona siz sədəqə verə bilər, zəkat yox. Amma deyir, istəyir ki, zəkat versin. Yəni, Quranda işidir zəkat vermək, zəkat, elə bir ki, hər verən pul nə sayılır? Zəkat sayılır. Yox. Hər verən pul nə sayılır? Sədəqə. Amma zəkatın əhkamları var. Zəkatı yalnız varlılar verir. Varlılar malının üstündən götürmürsə, 85 qram qızıl miqdarında götürmürsə, bir il qalır o pul, bir ildən sonra, yəni azalmasa, bir ildən sonra, yəni o nəyir? 2.5%-ni verir. 2.5, 40%-dən, 100%-dən 2.5%, 40-dan birini elə. 40-dan birini verir. Sədəqənin çox hikmətləri var. Birincisi ki, sədəqənin hikmətlərindən odur ki, yəni insan axirəti doğruluyur. Sədəqə insanın imanına işarədir. Çünki pul vermək asan şey deyil. İnsan pul çıxırsa, əziyyətlə qazandığını düz Allah yetirir o pulu, təbii ki. Amma istəyirsən, insanın əziyyəti olanda o pul vermək ağır gəlir sənə. Amma sən verirsən, bilirsən ki, Rəbbin də qiyamət günü qaytaracaq sənə. Və həmçinin onların misalı Allah Azəvə Cəl sümbülün misalı kimidir. Bir dənə dən atırsan, neçə dənə dən çıxır? Yüzlərlə dən çıxır. Yəni, bir çıxır və onlardan da yüzlə artırır Allah Taala istədiyinə nə qədər. Ha, qonşuda maşın var. Bizdə yoxdur. Bizdə yəni yoxdur. Bəli. Bu axırıncı sual, axırıncı sual dinləyək qardaşın görə nədir? Bəli. Var, var. Elə deyənlər var. Məsələ tərcih olunmalı. Birincisi, bax, yəni baxmaq lazım nəyə görə? Yəni, qayda var. Qardaş soruşur ki, müəyyən hədis alimləri zəif deyir, o işlər səhih deyir məsələyə. Yəni, indi necə eləyək, nəyə götürək? Yəni, məsələ necə götürülür? Birincisi, əgər sən bir mühəddis haqqında, əgər bu məsələ elm tələbəsinə aid olan məsələdir. Elm tələbəsi götürsə götürür yəni də, o da alimlərdən. Bax ki, hansı alim nə deyib bu barədə? O da necə olur yəni? Qayda var ki, yəni cərh tədildən öncədir. Cərh tədildən öncədir.
Ama bu mesele mütləq deyil. Cah tədildən öncə də o demək deyil ki, mütləq şəkildə bir ravini cah elədilər, sonra götürmək olması yox. Aydın mı? Baxılır səbəblərə. Nəyə görə? Çünki carh eləyən özü də carhında xatalı olublar. Bilər. Bəlkə carh eləyib, amma xata ilə eləyib. Doğru eləməyib. Aydın mı? Amma nəyə görə deyilər carh öndədir? Çünki Allah Rəsulunun sallallahu əleyhi və səlləm hədisləri əsl olanı götürməmək. Əsl olandır ki, Allah Rəsulundan sabit olmayınca biz hədis götürmürük heç kimdən. Hətta bilək ki, filan kəs, o Buxarıda onlara rivayət edib ki, bu hədis belədir. Aydın mı? Bu yolla gəlməsə biz götürmürük. Yəni, amma nəyə görə cah öndə sayılır? Deyilər, çünki cah eləyəndə əlavə elm var. İndi sual çıxsa ora ki, o tədil eləyən var, o hədisi səhih deyən, onda əlavə elm varsa, onda necə? Aydın mı? Onda biz onu götürürük. Misal üçün, elə hədislər var ki, Şeyx Albani o hədisləri səhihləşdirib, bəzi mühədislər var, çatmıyıb ona. Şeyx Albani əlavə elmi ilə, əlavə yol tapıb bu hədislərə və deyir ki, bax, bu hədis bu yolla da rivayət olub filan kitabda və bu doğru yoldur yəni. Yəni, bu filan kəs filan kəsdən götürüb və bu da ondan götürüb rivayət edib. Aydın mı? Belə. Birən bu biraz çətin məsələdir, bunu başa düşmək, amma Allah bir daha baxsın. Yaxşı, davam edək şeylərə. Bu davam edirlər. İstəmə onu saxla. Yəni,